8 ay sətin gəldi getdi düzdür. Ailə həsrəti, vətən həsrəti. Böyük əzab, əziyyət. Amma çox şükür ki, gəldi öhdəsindən. Hamısı bizim vətənimizin, dövlətimizin sayəsindədir. Ali Başkomandan İlham Əliyevin sayəsindədir. Biz Cənab Ali Başkomandanın əsgəriyik. Cənab Ali Başkomandan bizi saxlamaz düşmən əlində. Onun üçün biz güvənirdik, inanırdıq. Dövlətimizə, vətənimizə inanırdıq. Şükürlər olsun da bugün Ali Başkomandanımızın sayəsində evimizdəyik. Əvvəl eşitdik ömürlüyü, siz hamınız Allah şahid olduz ki, mən o ömürlüyü eşidəndə nə halları keçirdim, öldüm ölümdən qayıtdım. Heç 24 saat keçmədən də səhərisi xəbər verildi ki, başkomandanımız İlham Əliyev qərar verib ki, bunlara qarşı 32 erməni ilə dəyişəcəklər. İnanın ki, mən olmuşluq xəbər verəndə hamı elə bilirdi, mən dəli olmuşam burada, mənim çığırtım, qışqırtım aləmi götürmüşdü sevincimdən ki, ağlayırdım, özümü ora bura çırpırdım, qışqırırdım, tuta bilmirdilər məni ki, oğlumuz gəlir. Sonra az da Dürdanə xanımı yığdım ki, Dürdanə gözümüz aydın, qışqıra-qışqıra uşaqlarımız gəlir vətənə. O sevinç qeyradi bir sevinçdir, ona görə də minnətdaram cənab prezidentimizə. Təşəkkür edirəm qarşısında bir ana kimi baş əyirəm ki, bugünkü gün bizim balalarımızı bizə qaytardılar.